Salamlıyorum sizi. Dəvətimiz qəbul edib gəldiyinizə görə təşəkkür edirik. Dəyərli dostlar, bilirsiniz ki, Siyasi Mənecment İnstitutu belə müasirə tipi görüşlər keçirir. Bugünkü qonağımız ADL Partiyasının sədri Quba Dibadoğludur. Mövzumuz isə Formula 1 beynəlxalq yarışların iqtisadi siyasi tərəfi. Formatı da qısa olaraq qeyd eləmək istəyirəm ki, 15-20 dəqiqə, maksimum yarım saat Qubad müəllim bu mövzu ətrafında öz fikirlərini bildirəcək. Ondan sonra isə biz sualları alacağıq dostlardan. Həm belə, həm də bizə əvvəldən gələn suallar var ki, Qubad müəllimə versəniz sevinərik. Buyurun Qubad müəllim. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün minnətdaram. Siyasi menecmentin üstünə və onun izləyicilərinə öz bugünkü görüşə görə təşəkkürümü çatdırıram. Hər kəsə yenə minnətdaram ki, bu görüşə əhəmiyyət verib qoşulub və eyni zamanda bu müzakirələrdə iştirakı qəbul edib. Hörmətli iştirakçılar, əziz Siyasi Menecment İnstitutunun rəhbərliyi, təqdim olunmuş mövzu barəsində mən fikirlərimi çalışacağım ki, həm siyasi, həm iqtisadi, həm də sosial aspektlərə bölüm və bunun həm akademik tərəfini, həm siyasət tərəfini dəyərləndirim. Odur ki, bu mövzuda belə geniş danışmaq niyyətində deyiləm, çünki mövzu kifayət qədər konkretdir və düşünürəm ki, elə bir 20 dəqiqə ərzində də yəqin ki, yekunlaşdırarım. Əvvəla qeyd eləmək istəyirəm ki, Azərbaycan Formula 1 yarışlarına 2016-cı ildən itibarən ev sahibliyi edibdir və bu xronologiya görə 2017-dən başlayıbdır. 2020-ci ildə bu yarış təxirə salınıbdır. 2021-ci ildə yarış izləyicilərsiz keçirilibdir. 2022-23-cü illərdə də göründüyü kimi davam edir izləyicilərlə və bəlkə formatı ilə. Formula 1 yarışı 2026-cı ilə kimi ən azı uzadılıbdır. Çünki bu adətən hər bir ölkə üçün belə 10 illik və daha uzun müddətli kontraktlar üçün nəzərdə tutulur. Bu yarış dünyanın kifayət qədər deyərdim ki, populyar yarışlarından biridir. Ən çox populyar olan onluqda 7-ci yeri tutur. Yarışın auditoriyası da genişdir. Yəni burada 100 milyonlarla bütövlükdə götürəndə yalnız Azərbaycandan söhbət getmir, izləyicilərdən danışmaq olar və eyni zamanda qeyd eləmək istəyirəm ki, bu yarış həm də reklam baxımından, marketing baxımından gərili yarışlardan hesab olunur. 2023-cü ildə Formula 1 yarışlarına 23 yerdə ev sahibliyi eləyirlər. Ona mən ölkələr demirəm, çünki ölkələr bəzən bir neçə demək şəhərlərində belə görüşləri, belə yarışları təşkil edirlər. Məsələn, Amerika Birləşmiş Ştatlarında 3 yerdə bu yarışın təşkili həyata keçirilir və digər inkişaf etmiş ölkələrdə də adətən hərəsi bir deməli yarışa ev sahibliyi eləyir. Ev sahibliyi eləyən ölkələri mən öncə bu siyasi aspektləri dəyərləndirmək üçün iki qrupa bölmək istəyirdim. Biri inkişaf etmiş ölkələr, ikinci qrup inkişaf etməkdə ölkələr olan ölkələr, amma bu bir çox belə deyim ki, deyərdim ki, hətta bu iqtisadi baxımdan bölgə ola bilər, amma siyasi baxımdan bəlkə də daha doğru olar ki, biz bu yarışa ev sahibi eləyənləri demokratik və yarı demokratik və avtoritar ölkələrə bölsək daha doğru olardı. Azərbaycan, Səudiyyə Ərəbistanı, Qətər, Bəhreyn, Birləşmiş Ərəb Əmirliyi, bilirsiniz ki, bunlar avtoritar ölkələrdir, bu yarışa ev sahibi eləyən ölkələrin siyasındadır. Macaristan və Singapuru isə belə deyim ki, yarı demokratik ölkə kimi qəbul eləmək olar, çünki orada da idarəçilik bilirsiniz ki, müəyyən mənada suallar doğurur. Amma digər ölkələr hansı ki, bu yarışa ev sahibi eləyirlər, onlar demokratik ölkələrdirlər. Mən siyasi tərəfini qiymətləndirmək üçün diqqəti elə bu aspektə yönəldəcəm, yəni avtoritar, yarı avtoritar və demokratik ölkələr məsələsinə. Bala qeyd edeyim ki, bu avtoritar ölkələrin demək olar ki, hamısı neftlə və yaxud da qazla zəngin ölkələrdir. Yəni bu Səudiyyə Ərəbistanıdır, Qətərdir, Bəhreyndir. Birləşmiş Ərəb Əmirliyidir. Yəni mən bunları avtoritar ölkələr siyasına qoşdum. Bunların hamısında neft və qaz gəlirləri kifayət qədər çoxdur.
Bunların hamısında adam başına düşen ümumdaxili məhsul Azərbaycanla müqayisədə yüksəkdir. Məsələn, Qətərdə adam başına düşən ümumdaxili məhsul 105 mindir. Sonra Səudiyyə Ərəbistanında 55 mindir. Birləşmiş Ərəb Əmirliyində 44 mindir. Bəhreyndə 28 mindir. Azərbaycanda isə bildiyiniz kimi adam başına düşən gəlirlər 5800-dür. Yəni Qətər həm də bu yaxınlarda daha bir böyük beynəlxalq yarışa ev sahibliyi eləmişdi. Bu futbol üzrə dünya çempionatı idi. Qətərdə göründüyü kimi bu istiqamətdə gəlirlər adam başına bölgü göstərir ki, kifayət qədər yüksəkdir. Amma nədən neftlə və yaxud da qazla zəngin olan ölkələr belə yarışlara meyilli olur? Siyasi aspektləri dəyərləndirmək üçün öncə bununla bağlı fikrimi sizə çatdırmaq istəyirəm. Əvvəla qeyd etmək istəyirəm ki, bu neft gəlirlərinin idarə edilməsinin xarakteri xüsusiyyətlərindən biridir və buna akademik ədəbiyyatlarda, siyasi iqtisad elmində daha çox təbii resursların idarə edilməsinin siyasi effektləri deyirlər. Və bu siyasi effektlər çox müxtəlifdir. Azərbaycan üçün onun ən azı mən 10 istiqaməti üzrə tədqiqat aparmışam. Yəni, bunların bəziləri klassik effektlərdir. Yəqin keçmişsiniz, renta effekti var, eyni zamanda karusiya effekti var və represiya effekti var. Amma mənim bu məsələdə gəldiyim qənaət budur ki, bu həm karusiya, həm də modernləşdirmə effekti ilə daha çox əlaqəlidir. Yəni, təbii resursların idarə edilməsinin karusiya və modernləşdirmə effekti. Nə deməkdir bu? Bunu sizə qısa da izah edeyim. Əvvəla, avtoritar rejimlər belə yarışlara ev sahibliyi eləməklə özlərini müasir dünyanın tərkib hissəsi, bir parçası kimi göstərmək istəyirlər. Yəni, bu bir növ siyasi inteqrasiya istiqamətində getmir. İqtisadi inteqrasiya yalnız təbii resursların üzərindən qurulur. Bu, daha çox gedir. Bu inteqrasiya idman yarışları üzərindən, bir növ, belə deyim ki, idman yarışları ilə beynəlxalq tədbirlərə ev sahibliyi eləməklə bu ölkələr özlərini müasir dünyanın bir hissəsi kimi təqdim etməyə çalışırlar və çalışırlar ki, həm də bu müasir dünya, sivil dünya həmin ölkələrin demək olar ki, strukturunu, infrastrukturunu görsün. Ona görə modernləşdirməyə çox böyük pullar xərcləyirlər. Reklama çox böyük vəsaitlər ayırırlar. Azərbaycanın da paytaxtı ilə regionlar arasında bilirsiniz ki, fərq çoxdur. Demək olar ki, Azərbaycan iqtisadiyyatının əsas hissəsi Abşeron yarımadasında formalaşır və ən çox da müasirləşdirmə, modernləşdirmə istiqamətində xərcləmələrdə məsələ Bakı şəhəri və bütövlükdə götürəndə Abşeron yarımadasında həyata keçirilibdir. Və bu ikinci bir məsələdir ki, İstəyirlər ki, özlərinin modern dünyanın bir hissəsi olduğunu, həm də o ölkənin ev sahibliyi etdiyi idman yarışının yerləşdiyi şəhəri təqdim etməklə, bu infrastrukturu göstərməklə və buna nail olsunlar. İkinci bir demək məqsəd korrupsiyadır. Çünki belə yarışlar pahalı yarışlardır. Hətta deyim ki, Qətərin futbol yarışları üçün xərclədiyi vəsaitləri bildiyiniz kimi minimum 200 milyard dollar səviyyəsində qiymətləndirdilər. Hətta bəzi hesabatlarda o 300 milyard dollar olduğu barəsində də məlumatlar yer alıbdır. Yəni bu yarışlar müasir infrastruktur tələb eləyir və bu infrastruktur həm də korrupsiyanın bir parçasına çevrilir və bu baxımdan belə yarışlara ev sahibliyi eləyən ölkələr həm də korrupsiya maraqlarından çıxış eləyirlər. Mega proyektlər həyata keçirirlər. Buna iqtisadiyyatda bilirsiniz ki, həm də aqfillər deyirlər, böyük vəsaitlər ayrılır. Korrupsiya imkanları ona görə geniş olur ki, şəffaflıq və hesabatlıq təmin olunmur. Şəffaflıq və hesabatlıq təmin olunmadığına görə nə qədər gəliri var, nə qədər çıxarı var, hardan nə qədər xərclənib, bu barədə məlumatlar açıqlanmadığına görə əldə edilən gəlirlər üzərində ictimai nəzarət də həyata keçirilə bilmir və hesablamaq olmur ki, vəsaitdən hansı hissəsi dövlətin büdcəsinə gedib, hansı hissəsi də ki, hakim partiyanın və yaxud da ailənin təmsilçilərinin büdcəsinə gedib. Bu baxımdan bu ölkələrin hamısının əgər biz korrupsiya indeksinə baxsaq, Azərbaycan daxil olmaqla Səudiyyə Ərəbistanı, Qətər, Bəhreyn, Birləşmiş Ərəb Əmirliyi
demək olar ki, ən çox korrupsiyalaşmış ölkələrdən hesab olunur. Macaristan isə Avropanın ən çox korrupsiyalaşmış, Avropa Birliyinin üzvü olan ən çox korrupsiyalaşmış ölkədir. Singapur biraz fərqlidir vəziyyət. Digər ölkələrdə isə korrupsiyanın səviyyəsi aşağıda söhbət o inkişaf etmiş və demokratik ölkələrdən gedir. Üçüncü məqsəd siyasi əlaqələr qurmaqdır. Məsələn, deyək ki, bu FIFA-nın səhv eləmirəmsə, yarım final oyunlarını Azərbaycanda keçirəndə o zaman FIFA-nın deyəsən prezidenti idi, yoxsa UEFA-nın prezidenti idi. Michel Platini də Bakıya gəlmişdi, Azərbaycan prezidenti ilə, onun ailəsi ilə görüşdü. İndi də deyək ki, Formula 1-in rəhbəri Bakıdadır. Azərbaycan prezidenti ilə, onun ailəsi ilə çox yaxın əlaqələri var. Bu idman əlaqələrindən siyasətdə avtoritar rejimlər bəhrələnə bilirlər. Çünki bu idman yarışlarının belə deyək ki, icraçı direktorları və yaxud da ona sahiblik edən şirkətlərin prezidentləri çox yaxşı siyasi əlaqələrə malik olurlar. Ən yüksək səviyyədə, qlobal səviyyədə. Amerika üçün bunun əhəmiyyəti yoxdur, deyək ki, Avropa üçün bunun əhəmiyyəti yoxdur, amma avtoritar rejimlər üçün bunun əhəmiyyəti var. Onlar istəyirlər ki, həmin o birinci şəxslərlə, ta ki, Formula 1-in prezidenti ilə və yaxud da UEFA-nın baş katibi ilə birbaşa əlaqələr qursunlar və sabah da bu əlaqələrdən müəyyən siyasi məqsədlər üçün istifadə eləsinlər. Yəni, burada modernləşmə, korrupsiya, siyasi əlaqələr eyni zamanda müasir dünyanın bir parçası kimi özünü təqdim etmək avtoritar rejimlər üçün əsas məqsədlər hesab olunur və o baxımdan mən giriş olaraq demək istəyirəm ki, yəni bunun siyasi aspektlərini bunu belə xarakterizə etmək olar. Ölkələr təbii ki, bu yarışlara müxtəlif məqsədlər üçün qatılırlar. Bəziləri biznes məqsədləri üçün qatılırlar, bəziləri müəyyən bir belə deyək ki, idmandan daha doğrusu biznes üçün istifadə edirlər və düşünürlər ki, buradan yaxşı pul qazanmaq mümkündür. Bəziləri də mən dediyim kimi siyasi məqsədlər üçün qatılırlar. Yəni mənim qruplaşdırdığım ölkələr arasında Azərbaycan, Səudiyyə Ərəbistanı, Qətər, Bəhreyn, Birləşmiş Ərəb Əmirliyi, Macaristan daha çox bu oyuna siyasi məqsədlər üçün qatılan ölkələrdir. Amma biznes üçün qatılan ölkələr də var, o cümlədə Monako var, orada Amerika Birləşmiş Ştatları, Avstriya, Avstraliya, Kanada, digər belə inkişaf etmiş ölkələr bu idmandan həqiqətən yaxşı pul qazanırlar və orada həm reklamdan, həm marketinqdən, həm də ki, iştirakçıların müəyyən xərclərindən qazanc əldə eləmək mümkündür. Çünki iştirakçılıq səviyyəsi yüksək olur, onlar otellər üçün pul xərcləyirlər, gəzinti üçün pul xərcləyirlər, səyahət üçün pul xərcləyirlər, yemək üçün pul xərcləyirlər. Yəni həm də ölkələrin qazancları bunun üzərində qurulur. Azərbaycana bildiyiniz kimi o qədər də çox xarici turistlər gəlmir və bunun da bir çox səbəbləri var. Quru yollar bağlıdır sərhədlərimizi nəzərdə tuturam. Əlavə olaraq Azərbaycan üçün viza tələb olunur. Azərbaycana səyahət çox bahalıdır. Azərbaycanda eyni zamanda yaşayış da bahalıdır. Çünki bizim paytaxtda olan otellərin böyük bir hissəsi demək olar ki, 5 ulduzlu otellərdir, bahalı otellərdir. Və ona görə Azərbaycanı bu məqsədlərin siyasına yazmaq olmur. Çünki Azərbaycanda yalnız biznesdən çox şəxsi məqsədlər önə çıxır, siyasi mənafiələr önə çıxır və bu baxımdan mən Azərbaycanı bu yarışa biznes məqsədi ilə qoşulan ölkələrin siyasına daxil eləmirəm. İqtisadi baxımdan yarışın xərcləri də var, gəlirləri də var. İqtisadi baxımdan bir çox ölkələrin bu yarışa qatılmanın bir marağı da ondan ibarətdir ki, özünün avtomobil sənayesinin müasir nailiyyətlərini təqdim etməyə çalışırlar. Bəzi ölkələr tutaq ki, avtomobil sənayesinə malik olmasalar da, tutaq ki, Yaponiyanı mən nəzərdə tuturam, Yapon maşınlarını və yaxud da digər Amerika Birləşmiş Ştatları belə maraqlar var. Bəzi ölkələr avtomobil sənayesinə malik olmasa da, avtomobil sənayesi üçün deyək ki, müəyyən bir xidmət sektoruna malikdirlər. Tutaq ki, avtomobil yağları istehsal edirlər, avtomobil təkərləri istehsal edirlər, avtomobilin ehtiyac hissələri və onu da bu yarışların sponsorluğu ilə bir növ dünyada tanıtmaq istəyirlər. Azərbaycan bu kateqoriyaların heç birinə uyğun gəlmir. Azərbaycanda nə avtomobil sənayesi var, nə avtomobil yağ istehsalı var, nə avtomobil təkər istehsalı var, nə də avtomobil ehtiyat hissələri var. Və Azərbaycanda həm də idmançı da yoxdur. Bir çox ölkələrin də marağı var ki, öz idmançılarını
bu yarışlarda tanıttırsınlar, sınaftan keçirsinlər və onlara motivasiya versinlər. Çünki öz ölkələrində bu yarışların keçirilməsi həm də bu maraqdan qaynaqlana bilər. Azərbaycan idmançı yoxdur. Yəni bu yarışda iştirak edən indiyə qədər heç bir idmançı qeydiyyatı alınmayıbdır. Bundan sonra da gözlənilmir. Çünki bu idman növü kimi Azərbaycanda populyar olmayıbdır və inkişaf eləməyibdir. Yəni Azərbaycanın bu yarışlara ev sahibliyi eləməyi elə bir ki, xokkey üzrə dünya çempionatına ev sahibliyi eləməyi bir ki, kimi bir şeydir. Çünki o idman növündə də, bu idman növündə də Azərbaycanın heç bir komandası nə fərdi, nə də kollektiv olaraq çıxış eləmirlər. Üçüncü məsələ, yəni idman iqtisad tərəfin başqa bir məsələsi, hələ üçüncü məsələyə keçməli. Yaşa ev sahibliyi eləmək üçün mütləq formula bildər qeydiyyatdan keçməlisən və qeydiyyat haqqı ödəməlisən. 2023-cü ildə yarışa ev sahibliyi eləyən 23 ölkənin deməli, ödədiyi qeydiyyat haqqı orta hesabından 37 milyon dollar olubdur. Azərbaycan isə orta göstəricidən 20 milyon çox ödəyibdir, 57 milyon dollar çox qeydiyyat haqqı ödəyibdir. Yarışa ev sahibliyi eləmək üçün elə bir ki, buna registration fee deyirlər. Bu məqsəd üçün ödənilmiş məbləğdir. 2023-cü ildə Azərbaycan 57 milyon ödəyibdir, 2022-ci ildə 55 milyon ödəyibdir. Söhbət dollardan gedir. Səudi Ərəbistanı Azərbaycandan sonra Qətərlə birlikdə ən çox qeydiyyat haqqı ödəyən ikinci və üçüncü ölkədir. Onlar 55 milyon dollar ödəyiblər. Sonra Bəhreyn 52 milyon dollar ödəyib. Birləşmiş Ərəb Əmirliyi 42 milyon dollar ödəyibdir. Macaristan 40 milyon, Singapur 35 milyon. Yerdə qalan ölkələr isə inkişaf etmiş ölkələr. Hamısı 37 milyonun altında deməli qeydiyyat haqqı ödəyiblər. Məsələn, Yaponiya 20 milyon ödəyib, başqaları 22 milyon ödəyib. Ya belə deyim ki, onların qeydiyyat haqqı, məsələn, Azərbaycan, Səudi Ərəbistanı, Qətər, Bəhreyn, Birləşmiş Ərəb Əmirliyi, Macaristan ilə müqayisədə, hətta Singapurla da müqayisədə aşağıdır. Bu ölkələri mən bildiyiniz kimi avtoritar və yarı-avtoritar ölkələr qrupuna bölmüşdüm və elə bil ki, burada da bu fərq də hiss olunur ki, qeydiyyat haqqı onlardan daha çox tələb olunur. Yəni, bir xərc qeydiyyat xərcidir. İkinci başqa bir xərc bundan bağlı bu infrastruktur həmişə standartlara uyğun saxlanılmalıdır. O infrastrukturun da standartlara uyğun saxlanılması bilirsiniz ki, əlavə vəsait cəlbi tələb edir. Yəni, bu bir növ həmin infrastrukturun yeniləşməsidir, modernləşməsidir, texniki təchizatıdır, təmiridir və digər istiqamətlərdə ayrılmış vəsaitlərdir ki, bunu da Azərbaycan hakimiyyəti hər il o yolların yenidən qurulması istiqamətində göründüyü kimi bu istiqamətə vəsait ayırıb xərcləyir və o infrastrukturun qurulması özü də deyək ki, onun yolların bağlanması, piyada keçidlərinin ayrılması və digər belə bu məqsədlər üçün də xərclər nəzərdə tutulur. Xərclərin siyasında eyni zamanda bu yarışı yayım hüququ olan televiziyanın xərcləri var və bu xərclər dövlət büdcəsindən ödənilir. Dövlət büdcəsindən AzTV-yə vəsait ayrılır, AzTV ödəniş eləyir və bu yarışın yayım hüququnu əldə eləyir. İndi AzTV də təbii ki, oradan reklam əldə eləyir, reklam gəlirlər, amma reklam gəlirləri hesabına o yayım hüququnu ödəmirlər. Azərbaycan dövlət büdcəsində AzTV-nin Formula 1 üçün yayım hüququnu əldə etmək xərcləri nəzərdə tutulubdur, amma bunun məbləği açıqlanmır, təəssüflər olsun ki. Azərbaycan dövlət büdcəsindən, yəni görsənən və ayrılan vəsaitlər budur xərcləmək istiqamətində. Amma Azərbaycan dövlət büdcəsində bizim bu xərcləri görmək üçün bir maddə var. Ona demək beynəlxalq tədbirlər və yarışlara ev sahibliyi ilə bağlı maddədir və yer gəlmişəm qeyd edim ki, 2022-ci ildə bu maddə üzrə Azərbaycan dövlət büdcəsinin xərcləri 207,2 milyon manat olubdur. 2023-cü ildə isə bu maddə üzrə Azərbaycan dövlət büdcəsinin xərcləri 200 milyon olubdur. Və bu istiqamətdə Azərbaycan dövlət büdcəsinin təhlilini mən əvvəlki illər üzrə də aparmışam. Yeganə olaraq 2021-ci ildə məlumat tapdım ki, Azərbaycanda futbol çempionatı və Formula 1-in maliyyələşdirilməsi üçün dövlət büdcəsindən ayrıca 80 milyon manat ayrılıbdır. Bu 207,2 milyon, 200 milyon
manatın hansı hissəsi formulaya gedir, hansı hissəsi digər beynəlxalq tədbirlərə gedir, dərslər olsun ki, bütçə bu məlumatları vermir. Gəlirlərə gəlincə, gəlirlər barəsində yeganə mənbə Price Waterhouse hesabatının heç bir sənədində mən bunu görürəm. Mətbuat onlara istinadən belə bir məlumat paylaşıb ki, 2016-2019-cu illərdə Azərbaycanın deməli bu yarışa ev sahipliyi etməyindən gəlirləri 506,3 milyon dollar olubdur. Onun 300,6 milyon dolları birbaşa gəlirlər hesablanıb, 205,7 milyon dolları isə dolayı gəlirlər. Metodologiya açıqlanmır. Bilmirəm, birbaşa və dolayı gəlirləri necə hesablayıblar. Dolayı gəlirlər deyəndə daha çox deyək ki, turizmdən olan gəlirlər nəzərdə tutulur və bunların sırasında mehmanxananın qazancıdır, gəzinti, səyahət və eyni zamanda bu uçuşlarla bağlı əldə edilən qazanclardır. Amma yenə deyirəm ki, mənim bu rəqəmə şübhəm ondan yaranır ki, bu rəqəmin istinad mənbəyi yoxdur. Sadəcə mətbuata çıxıb həm istinad mənbəyi PricewaterhouseCoopers şirkətidir. Amma bunun heç bir hesabatında biz bunu görə bilmirik ki, bu şirkət bunu hansı hesabatda, deyək ki, hansı metodoloji ilə bu rəqəmləri hesablayıbdır. Deməli, mənim indi söhbətimin üçüncü hissəsi və sonuncu hissəsi, yəni iqtisadi, sosial, siyasi, iqtisadi məsələlərdən sonra sosial məsələlərdir. Sosial məsələlərlə bağlı onu demək istəyirəm ki, yəni Azərbaycan, təbii ki, indi məni dinləyənlər arasında da düşünürəm, daha çox gənclər var. Azərbaycanda təəssüflər olsun ki, xərclərin prioritetini nə parlament, nə də ki, xalqın, indi parlament xalqın iradəsini ifadə edən institut deyil, yəni xalqın iradəsini ifadə edən hansısa bir institutlar birgə və yaxud da ayrıca belə deyim ki, prioritetləşdir. Bilmirlər. Yəni ki, vətəndaş cəmiyyəti yoxdur, mətbuat burada yoxdur, parlament yoxdur. Bunu sadəcə prezident administrasiyasına müəyyənləşdirirlər ki, məsələn, əlimizdə bu qədər pul var, onu hara xərcləyək? Hara xərcləyək, belə yarışlara xərcləməyə üstünlüyü nədən ibarətdir? Hakimiyyət üçün üstünlüklərini saydım, amma xalq üçün üstünlüyü varmı? Xalqın qazancı nə olacaq? Bundan kim qazanacaq, kim itirəcək? Yəni belə bir cost-benefit analizi aparmırlar. Amma məsələn, tutaq ki, bu günləri bizim əlimizdə pul var, 57 milyon dollar. Biz onu ev sahibliyi eləmək üçün qeydiyyat haqqı kimi ödəyək, yoxsa biz onu, mən müqayisə üçün deyirəm, bu 57 milyon dolları müharibə veteranlarının aylıq 80 manatlıq müavinətini artırmağa yönəldək, belə bir müzakirə getmir. Əslində getsəydi, yəqin ki, bu müzakirədə əksəriyyət deyərdi ki, müharibə veteranlarının ayda 80 manatlıq müavinətlərini artıraq, çünki bu gündə 2 manat 66 qəpik deməkdir. Bu da ki, demək olar ki, gündə bir dənə dönərin qiymətidir. Yəni bu günləri insanları ona möhtəş qoyduğumuz bir şəraitdə bu yarış üçün bu qədər pul ayırmağa dəyərmi? Mən bu sualı vermək həm də bir ritorik olaraq səsləndirmək istəyirəm. Və yaxud da digər bir tərəfdən başqa bir misal gətirim. Tutaq ki, Azərbaycan hakimiyyəti qərar verdi ki, Türkiyənin Qəhrəmanmaraş şəhərində 1000 binalıq şəhər salacaq, şəhərci salacaq. Əslində yaxşı təşəbbüsdür. Təbii ki, o zaman məsələn Azərbaycan gənclərinin mənzili olan təminatını Azərbaycan hakimiyyəti hansısa bir yolla təmin edə bilərdi. Amma bu günləri məsələn gənclər üçün ipotekaya çıxış imkanları məhdud olduğu, onların mənzil problemlərinin kütləvi xarakter daşıdığı bir dövrdə bu vəsaiti niyə bura yox? Niyə ora xərcləyirik? Yəni bu suallar həmişə qalır. Niyə evin içi yox, çölündən başlayırıq? O suallar qalır. Yəni o baxımdan demək istəyirəm, sosial baxımdan ədalətli yanaşma deyil bu. Sosial baxımdan ədalətli yanaşma deyil. Və bunun sosial aspektlərini bu müqayisələrlə dəyərləndirmək istəyirəm. Yəni ki, ən yaxşı qiymətləndirməni siz özünüz verərsiniz. Nəhayət bu yarışın ziyanları ilə bağlı. İndi mən öz sahəmə aid olan siyasi, iqtisadi, sosial tərəflərini xarakterizə etməyə çalışdım, amma bunun başqa ziyanları da var. Yəni ki, insan haqları baxımından ziyanları var, bu da siyasi tərəfinə aid edilə bilər. Çünki insanların yarış keçirilən əraziyə girişi, çıxışı qadağandır, hərəkət məhdudiyyəti var, təhsil hüququ pozulur, əmək hüququ pozulur. Bunu özünüz bilirsiniz, bu barədə çox danışmaq istəmirəm. Və yaxud da orada o
gürültünün, o səsin təsirindən şəhərin mərkəzindəki binalar zədələnir. Çünki arxitektur binaların səsə reaksiyası, rezonansı bildiyiniz kimi heç də yaxşı effekt vermir. Yəni onların ziyanlıdır və bu da bir tarixi baxımından, tarixi aspekt baxımından dəyərləndirməlidir. Yəni mən əslində bununla söhbəti yekunlaşdırmaq istəyirəm və demək istəyirəm ki, bu məsələyə kompleks baxılmalıdır. Həm siyasi, həm iqtisadi, həm sosial, həm tarixi, insan haqları baxımından, korrupsiya nöqteyi nəzərindən dəyərləndirmə aparanda bu yarışın Azərbaycanda keçirilib-keçirilməməsini ilə bağlı sualı cavablandırmaq olar. Əslində, sosial baxımdan baxanda ədalətsizdir belə vəsaitləri bu məqsəd üçün ayırmaq. Siyasi baxımdan baxanda hakimiyyətin maraqlarına xidmət edir. İqtisadi baxımdan baxanda şəffaflıq və hesabatlıq olmadığına görə korrupsiyanın stimullaşdırmasına gətirib çıxarır və məsələn, mən büdcədə görə bilmirəm ki, Bakı həlqəsi, əməliyyat şirkəti dövlət büdcəsinə nə qədər vəsait ödəyib. Görsəydim, bəlkə də deyərdim ki, iqtisadi baxımdan faydalıdır. Və ümumiyyətlə, bu yarışı Azərbaycan həm də mərkəzdə keçirməklə insan haqlarını pozur, tarixi binalara zədələyir, ziyan vurur. Əgər Azərbaycan hakimiyyəti belə bir yarışa ev sahibliyini davam etdirmək istəyirsə, ən yaxşı çıxış yolundan ibarət idi ki, yarışı Bakı şəhəri mərkəzindən köçürmək, hansısa bir rayonda, hansısa bir ərazidə bunun üçün infrastruktur yaratmaq. Ümumiyyətlə, o adını çəkdiyim 23 ölkələrin, demək olar ki, əksəriyyətində bunu paytaxt şəhərlərində keçirmirlər. Düzdür, Birləşmiş Ərəb Əmirliyində bu paytaxtdadır, Qətərdə paytaxtdadır, çünki Qətər özü ilə, Singapurda paytaxtdadır, onlar özü ilə bir şəhər, bir də ölkədir. Amma onlar da şəhərin mərkəzində keçirmirlər, onlar şəhərin kənarında keçirirlər. Məsələn, Amerika Birləşmiş Ştatlarında bu yarışı Miami-də keçirirlər, sonra bu yarışı Austin-də keçirirlər, San Diego-da keçirirlər. Yəni bunu heç Washington-da və yaxud da New York-da keçirəcəyini ağlına da belə gətirmir, çünki bu yarışın yaratdığı bu əziyyətlər, o çətinlikləri istəmirlər ki, oranın sakinləri və yaxud da həmin şəhərin qonaqları yaşasınlar. O baxımdan demək istəyirəm ki, mən yekun olaraq yarışın əleyhinə deyiləm, amma hesab edirəm ki, burada hesabatlıq artmalıdır, şəffaflıq təmin olunmalıdır. Bu yarış Bakı şəhərin mərkəzindən kənara çıxarılmalıdır və eyni zamanda qeyd eləmək istəyirəm ki, yəni bu yarış həm də sosial baxımdan ədalətli bir cəmiyyətdə keçirilməlidir və bugün Azərbaycanın bu qədər sosial-iqtisadi problemlərini prioritetləşdirsək, yarışdan qabaq bizim pul xərcləməli daha önəmli məsələlər vardır. Təşəkkür edirəm. Bu mənim yekun fikrim idi. Diqqətiniz üçün minnətdaram. Çox təşəkkür edirik, Qubad müəllim, maraqlı məlumatlara görə. İcazələrinizlə keçək sual-cavab hissəsinə. Dostlar, sual olan... Biraz mükəm danışar sizə, ümit olmasa. İstəyirsiniz, yaxın gəlin. Ərəxmin Xeyb Qubad bəy, bu deyə yaxasın gəlir. Mən bir sualım var. Bəli, işləyirəm mən sizə. Qeyd elədiniz ki, biznes maraqları üçün keçirənlər vardı bu yarışları. Bir də siyasi maraqları üçün keçirənlər vardı. Biz, deyək ki, hansı bir hakimiyyət dəyişikliyi baş verdi Azərbaycanda və yenə Formula 1 yarışları keçirilə bilərmi və biznes maraqları üçün biz hansı faydalar ola bilər? Bəlkə bizə faydalı şəkildə keçirilməsi üçün hansı addımlar atılmalıdır? Təşəkkür edirəm sualınız üçün. Əvvəla deyim ki, biz artıq öhdəlik götürmüşük bu beynəlxalq kontraktı. Özdə orada yazılıb ki, ən azı 2026-cı ilə kimi uzadılıb. Yəni bu kontraktdan çıxmaq və son nəticədə müəyyən öhdəliklər yaradır, məsuliyyətlər yaradır. Yəqin ki, çox böyük ehtimalla istənilən hakimiyyət bu yarışı 2026-cı ilə kimi 2026-cı ilə qədər keçirmək məcburiyyətində qalacaq. Və yəqin ki, qarşı tərəfə mənə ilə gəlir ki, daha uzun müddət Azərbaycan hakimiyyəti təklif eləyib, bəlkə də deyibdir ki, bu yarışı gəlin 2036-cı ilə kimi uzadaq. Çox böyük ehtimalla qarşı tərəf bunu 2026 ilə məhdudlaşdırır, çünki qarşı tərəf də bilir ki, bu yarış həm də hakimiyyətlərin belə deyək ki, müddəti ilə bu qərar verilə bilər və əsaslandırıla bilər. Çünki heç bir beynəlxalq şirkət istəmir ki, siyasi hakimiyyət dəyişikliyi ilə hansısa bir problemlər yaşasın. Və mənə elə gəlir ki, bu 2026-cı ilə qədər olmaq məsələsində İlham Əliyevin 2025-ci ildə növbəti prezident seçkiləri ilə əlaqədədir. Əgər siyasi hakimiyyət dəyişərsə, yəni bu halda, dəyişəcək halda, bu yarışı 2026-cı ilə kimi düşünürəm ki,
davam etdirmək öhdəliyi var. Yəqin ki, hakimiyyət bunun daşıyıcısı olaraq bu kontraktı reallaşdırmaq istiqamətində addımlar atmalıdır. Amma bu da indiki halda mən düşünürəm ki, Azərbaycanın paytaxtının mərkəzi hissəsində mümkün olmayan bir işdir. Çünki bu istiqamətdə yəqin ki, yeni bir infrastrukturun qurulması tələb olunacaq. Bu da əlavə bir xərcdir. Çünki bu infrastrukturun özünün qurulması da müəyyən vəsait tələb eləyir. Amma istənilən halda mənə elə gəlir ki, bir neçə addım atılmalıdır. Bir addım baş şəhər mərkəzindən yarış köçürülməlidir. Hansı yerlərə köçürülə bilər, o barədə mən çətinlik çəkirəm, amma düşünürəm ki, məsələn, müəyyən infrastrukturya malik olan, çünki orada həm də nəzər almaq lazımdır ki, meymanxana xidməti olmalıdır, orada yaşayış imkanları, restoran, gəzinti və digər belə deyək ki, infrastruktur olmalıdır və belə infrastruktur olan bizim bir neçə rayonlarımız var. Məsələn, deyək ki, Qəbələdə bunu etmək mümkündür. Və yaxud da ola bilər ki, hansısa bir Oğuzda mümkündür, Şəkidə mümkündür və yaxud da Şamaxıda mümkündür, Quvada mümkündür. Bunları hər halda mən düşünürəm ki, infrastruktur baxımından daha çox inkişaf etmiş. Bəlkə də Lənkəranda, bəlkə də Gəncədə. Yəni, bunu müəyyənləşdirmək təbii ki, mənim üçün çətindir, amma bu müəyyən bir analiz tələb eləyir. Onun nəzərində hesab edirəm ki, köçürmək birinci məsələ olmalıdır. Çünki Bakı ən əlverişsiz, Bakının mərkəzində ən pis bu yarış üçün yerdir ki, Azərbaycan hakimiyyəti bunu seçibdir. İkinci, mütləq bu yarışla bağlı audit aparılmalıdır və bu yarışın deməli təşkilinə məsul olan Bakı həlqəsi əməliyyat şirkətinin maliyyə hesabatı söhbət əvvəlki maliyyə hesabatlarından keçir, audit yoxlamasından keçməlidir və audit yoxlaması ilə bu yarışdan əldə edilən gəlirlər və xərclər barəsində məlumatlar dəqiqləşdirilməlidir, yoxlanılmalıdır və ictimailəşdirilməlidir. Və bundan sonraki dövr üçün yarışın gəlirləri və xərcləri də açıq məlumatlar siyasətinə daxil olmalıdır, hesabatlı olmalıdır, şəffaf olmalıdır. Qısa bilirəm ki, bu da çox önəmli bir məsələdir. Çünki korrupsiyanın qarşısını almaq üçün bu istiqamətdə addımlar atılmalıdır. Amma mən şəxsən düşünürəm ki, bu yarış Azərbaycan üçün heç də ən məqbul yarış deyil. Çünki bayaq qeyd etdiyim səbəblərdən avtomobil sənayemiz yoxdur, avtomobil yağı və yaxud da təkər istehsalı sənayemiz yoxdur, yarışa çıxartma idmançımız yoxdur, komandamız yoxdur. Yəni bu yarışdan mən istəməzdim ki, istənilən hakimiyyət siyasi məqsədlər üçün istifadə edəsin. Nə zaman ki, bu yarışdan biz həqiqətən müəyyən idman inkişafına töhfə vermək üçün və yaxud da iqtisadiyyatın inkişafını təmin etmək üçün istifadə etmək imkanlarımız yaranarsa, o zaman Azərbaycanın bu yarışa ev sahibliyi etməyinə mən tərəfdar olacağım. Teşekkür ederim. Buyurun. Salam Qubad müəllim. Siz bildirdiniz ki, 2-3 qrupa böldünüz bu yarışı ev sahibliyi edən ölkələri. Əlbəttə ki, mən şeylə razıyam, onların siz demokratiya indeksini bildirdiniz, bunlar beynəlxalq hesabatlarda da var. Sadəcə məndə nə maraqlıdır? Biz necə əmin ola bilərik ki, məsələn, Kanada və Monako bu yarışdan gəlir, qazanır, kifayət qədər deməyə onlara turist gəlir. Amma biz, məsələn, bizə sərf etmir. Siz, məsələn, bildirdiniz ki, bir açıqlanıb 500 milyon ki, Azərbaycan gəlir gətirib, amma siz ona şübhəli yanaşdınız. Mən sizinlə razıyam, çünki Azərbaycan adətən belə şeyləri açıqlamır. Amma, məsələn, biz maraqlana bilərikmi? Görək, Kanada və Monako açıqlayıbmı, onlar nə qədər qazanır və orada bir müqayisə aparıb qərar verə bilərikmi ki, həqiqətən Azərbaycana sərf eləmir. Və bir də ki, mənə bu maraqlı gəlir ki, niyə görə biz daha çox pul veririk? Bir də o mənə biraz qəribə gəldi. Və o birilər daha az, hətta 1-2 dəfə az. Təşəkkür edirəm. Yəni, bizim axırıncıdan başlayayım. Daha çox pul verməyimizin, mən belə izah edə bilərdim ki, bizim bazarımız məhdud bazardır. Burada həm reklam yaymaq istəyənlər azdır, həm marketing fəaliyyəti ilə məşğul olanlar azdır. Belə çıxır ki, Formula 1 deyək ki, müxtəlif mənbələrdən qazanır da. Məsələn, 2023-cü il üçün Formula 1 şirkətinin qazandığını 2,5 milyard dollar proqnozlaşdırırlar.
Əvvəlki dövrlə müqayisədə ötən illə müqayisədə 18% çoxdur. Yəni bu Formula 1-in qazancı nədəndir? Qeydiyyat haqqındandır, reklamdandır, hansısa marketing fəaliyyətlərindəndir. Eyni zamanda qeydiyyatı yalnız ölkələr ödəmir. Qeydiyyat haqqını həm də Formula 1 yarışlarında olan komandalar ödəyir. İdmançılar da ödəyir. Yəni onlar da qeydiyyat haqqı ödəyirlər. Və bu baxımdan mənə elə gəlir ki, Azərbaycanın, Səudiyyə Ərəbistanının, Qətərin, Bəhreynin bunlar 4 ölkədir ki, bunlarda ödəniş 50 milyonun üstündədir. Bəhreyn 52, Qətər 55, Səudiyyə Ərəbistan 55, ən yüksək məbləğdə Azərbaycan 57. Yəni mənə elə gəlir ki, bu həmin ölkələrin bu marketing reklam bazarının məhdud olması ilə əlaqədardır ki, onlar üçün hansı kriteriyə hesablanıb açığı o metodologiyanı tapa bilmədim. Tapsam yenə o barədə məlumatlandıracağam ictimaiyyəti. Bu müqayisələr aparmaq mümkündür. Məsələn, Monakoda və yaxud da Kanadada nə qədər qazanc əldə edirlər şirkətlər. Onları yəqin ki, hesabatlarına baxmaq lazımdır. Açığı baxmamışam, amma düşünürəm ki, onların deməli, qazancları daha çox ola bilər. Çünki bu yarış orada həqiqətən həm reklamdan, marketingdən, izləyicilərdən, eyni zamanda həmin əraziyə turist axınından, turistlərin xərcləmələrindən qazanc əldə etmək imkanlarına malikdir. Azərbaycanda Bakı Həlqəsi Əməliyyat Şirkəti bilirsiniz ki, İdman Nazirliyinin nəzarətində olubdur və həmin şirkətin icraçı direktoru da son vaxtlara kimi keçmiş İdman Naziri Azad Rəhimovun oğlu idi. Arif Rəhimov və o elə bir ki, öz dövlət orqanları qarşısında əsas hesabatlı orqan elə İdman Naziri idi. Yəni ki, oğul atasının qarşısında hesabat verməli idi. Əslində, onlar arasında belə münasibətlərin mövcudluğu bu istiqamətdə həm də şübhələri artıran məqamlardan biridir. Yəni, mən yenə də bu başqa ölkələrin gəlirlərinə baxaram. Hər halda yenə də problem ondadır ki, Azərbaycanla müqayisə eləmək çox çətindir. Bir dənə Pricewaterhouse Cooper şirkətinin açıqlaması da, o da yenə istinad mənbəyi yoxdur. Yəni, bunu elə bir ki, mətbuat götürüb yazıb. Bu necə hesablanıb, onu da demək çox, çox çətindir. Amma mən də düşünürəm ki, bu yarışı bir çox ölkələr, o cümlədən Kanada'da, Singapur'da və digərlərdə, Avstriyada, Monakoda, onlar biznes məqsədlərində keçirirlər və sürədə reklamdan böyük vəsaitlər qazanırlar. Azərbaycanda reklam bazarı çox zəif inkişaf edir. Yəni, özünüz bilirsiniz ki, Azərbaycanın reklam bazarının həcmi Kanadanın və yaxud da Monakonun reklam bazarının heç bəlkə də 1%-dən də azdır. Buna görə belə müqayisə aparsaq, mən əminəm ki, çox böyük fərq olacaq bizim gəlirlərimizlə onların gəlirləri arasında. Teşəkkür edirik. Başqa sual? Buyurun. Bir dənə sual vermək istəyiniz Azərbaycanlılar. Buyurun, mənim... buyurun. Bildirdiniz ki, bu inkişaf etmiş ölkələr kənar şəhərlərdə və o şəhərlərin də kənarında da belə deyək də mərkəzində keçirmir ki, insanlara narahatçılıq olmasın. Amma biz və avtoritar ölkələr bildirdiniz ki, mərkəzdə keçirirlər. Mənə maraqlıdır ki, yəni indi artıq fikirləşəm gecdir də. Yəni istəsəydi Azərbaycan kənar şəhərlər, hətta məsələn siz bayaqları misal çəkəndə şəhərlərə mənim ağlıma Şuşa belə gəldi. Nəzər alsaq ki, Azərbaycan Şuşanı da reklam edir turist axını üçün filan. Eləyə bilməzdi mi yəni kənarda? Niyə mərkəzdə eləmək üstünlüyü verdi? Və indi siz bilməm istəyirsiniz ya, bayaqda yəni maşınlar keçdikcə hətta bu bina da silkələnir. Parkı binada yəni biz birbaşa fiziki olaraq yəni hiss edirik bu yarışın şeyin mənfisini də. Siz də niyə belə mərkəzi seçdi? Bu turizmlə bağlı ola bilərmi? Məsələn, biz yenə müqayisə aparsaq, dediniz ki, 2016-dan sonra keçirilməyə başlandı. Məsələn, 2016-dan əvvəlki Bakıya gələn turist sayına baxsaq və 2016-dan sonra məhz Formula 1-in keçirildiyi vaxtda gələn turist sayına bəlkə onlara qədər ola bilərmi? Mən öz
belə deyim ki, qənaətlərimi bölüşəcəm və biri dediyim kimi siyasidir, modernləşdirmə və Azərbaycan hakimiyyəti istəyir ki, Azərbaycanın belə deyək ki, ən gözəl yerini gələnlərə göstərsin, bu da Bakıdır. Yəni, Bakını modernləşdirib, Bakıya böyük vəsaitlər ayırıb və Bakıya gələnlər də heç rayonları görmürlər. Bunları digər rayonlara aparsan, bəlkə də fərqləri görüb Azərbaycan haqqında başqa fikirlərə düşərlər. Amma Bakıya gəlib Azərbaycan haqqında çox yüksək fikirlərlə öz ölkələrinə dönürlər. Yəni, bu çox önəmlidir Azərbaycan hakimiyyəti üçün. Azərbaycan haqqındakı rəyləri həm də saxtalaşdırmağa xidmət edir. Azərbaycanın regionları ilə Azərbaycanın paytaxtı arasında çox böyük fərq var. Qəbəliyə gedən yəqin ki, müəyyən əraziləri qət eləyəcək və yaxud da Şuşaya gedən ən azı görəcək ki, İmişli cəmaatı, Sabirabad saatlı cəmaatı və yaxud da Beyləqan cəmaatı və bu ərazidə yaşayanların həyat səviyyəsini ən azı orada bir dayanmaqla, bir nəyisə almaqla və yaxud da orada ki, əhali ilə, söhbət ilə müəyyənləşdirə bilər. Azərbaycan hakimiyyəti istəmir ki, o gələn qonaqlar tutaq ki, Azərbaycanın içinə dərinliyinə kimi girsinlər və daha çox məlumat alsınlar. Mənə elə gəlir ki, bu siyasi məqsəd var. Buna görə həm Bakını modern göstərməklə Azərbaycanı bütövlükdə modern təqdim eləmək, həm də ki, digər əlaqə imkanlarını kəsmək. İkinci, Bakıda olan otellərin böyük bir hissəsi bildiyiniz kimi elə hakim aliyyə məxsus şirkətlərin nəzarətindədir. Yəni ki, bu Paşa Holding'in şirkətləri var və digər şirkətlər var. Mən düşünürəm ki, həm də istəyirlər ki, gələn turistlərin xərclədiyi vəsaitlərdən onların şirkətləri daha çox pay götürsünlər. Məsələn, beynəlxalq tədbirlərin çoxunu da ya Bakıda çox nadir hallarda Qəbələdə keçirirlər. Çünki Qəbələn də artıq Gilan Holding, Paşa Holding'ə təhvil verəndən sonra artıq Qəbələn də bir alternativ variantı çevirirlər və ona görə ki, Qəbələdə də yerləşənlərin ödədikləri xərclər son nəticədə onların gəlirlərinə çevrilir. Bu xərclərin amma maliyyəsi heç də həmişə gələn qonaqların şəxsi vəsaitləri olmur. Çünki onların xərcləmələri üçün bayaq qeyd elədiyim məbləğ var, 207 milyon beynəlxalq tədbirlərə ev sahibliyi etmək üçün ayrılmış vəsaiti. Bu vəsaitin bir hissəsi həmin mehmanxanalar vasitəsilə silinir. Yəni, köçürülür mehmanxanaya, onların mehmanxana təminatı, onların yemək təminatı, onların nəqliyyat təminatı, onların eyni zamanda azal vasitəsilə ölkəyə gəliş-gediş xərcləri həmin büdcədəki vəsait hesabına maliyyələşdirilir. Mənə elə gəlir ki, ikinci də iqtisadi maraqdır. Yəni, birinci siyasidir, ikinci iqtisadi maraqdır ki, gələnlər vəsaitlərdən daha çox qazanış bunların öz şirkətlərinə qalsın. 2016-da bu işə başlayanda, deyim ki, infrastruktur bu qədər geniş deyildi və alternativlər 2016-da 2023-dən müqayisədə azdı. Amma o zaman da Qəbələ Gilan Holding'in nəzarətində idi, Paşa Holding'ə hələ təhvil verilməmişdi. Qubada bəlkə ola bilər ki, yenə də problem həmin kontekstdə var idi. O ki, qaldı turistlərin sayına. Turistlərin sayı, açığı deyim ki, məndə bu rəqəm həmişə şübhə doğurub. Çünki Azərbaycana gələn hər kəsi turist kimi sayırlar. Cümlədən Rusiyadan evinə gəlmək istəyənlər də, Türkiyədən gələn tələbələr də. Yəni, kim Azərbaycana xaricdən daxil oldu, onu yazırlar turist kimi. Və çox maraqlı bir bugün statistika paylaşdım. Mən bu ilin ilk 3 ayının məlumatıdır və Azərbaycanın sərhəd xidməti açıqlama veribdir ki, Azərbaycana gələnlərin 35,3%-i dəmir yolu və avtomobil yolu ilə gəlib. Halbuki bizim quru sərhədlərimiz bağlıdır. Yəni ki, bunlar necə gəliblər, necə o statistikə düşüblər bilmirəm. Açığı, məndə çox şübhələr yaradır bu turizm statistikası və Azərbaycandan səyahət edənlərin 30%-i də dəmir yolu və avtomobil yolu ilə xaricə gedir. Söhbət 2023-cü ilin birinci kvartalından gedir. Halbuki bu mümkün olan bir şey deyil, çünki sərhədlər bağlıdır. Bilmirəm, bəlkə istisnalar var, ola bilər ki, indi tələbələr üçün verilir, amma o 30%-35% həcmində olan bir rəqəm deyil. Çünki təxminən 350 min adam 3 ayda gəlmişdi. Çox azdır da, yəni ki, aya düşür 10 min adam.
Covid dövrü də vəziyyəti biraz dəyişdi. Yəni Covid dövründə biz bunu izləyə bilmədik. Aya deyək ki, xaricdən hətta gələnlər 10 min, 15 mindirsə, lap 15 min götürək. Bunu ilə vuranda eləyəcək 1,8 milyon nəfəri. 1,8 milyon nədir ki? Bilirsiniz, Gürcüstana nə qədər turist gəlir? 7,5, 7 milyon, 6 milyon. Yəni illər üzrə bu rəqəmlərdir. Yəni turist elə biz əgər ölkəyə turist cəlb etmək istəyiriksə, elə Gürcüstana gələn turistlərin çox demirəm, mən düşünürəm ki, biz 30%-ni Azərbaycana gətirsək, Azərbaycana gələn turistlərin sayında ən azı 2 dəfə artım ola bilər. Yəni bunu da Azərbaycana gətirmək üçün bir anlaşmasına getmək lazımdır, quru sərhəddə açmaq lazımdır. Və bu baxımdan görüləsi işlər çoxdur. Amma xüsusi olaraq bildiyim qədər Formula 1 turist cəlbi istiqamətində qarşıya qoyulan məqsədləri doğrultmuyor. Çünki indiki halda Azərbaycan uçuş daha çox Azalın bildiyiniz kimi nəzarətindədir. Hətta o zaman futbol çempionatının yarı finalda Azərbaycanda keçiriləndə də eyni problemlərlə rastlaşan azərkeşlər var idi. Düzdür, Formula 1 azərkeşləri ilə futbol azərkeşləri yeni deyil. Futbol azərkeşləri daha ucuzdur, ucuz reislərə, ucuz mehmanxanalara üstünlük verirlər. Formula 1 azərkeşləri daha çox, belə deyək ki, biraz orta təbəqəni təmsil edənlərdir. Yer gəlmişkən, Formula 1 ilə bağlı yaxşı bir deyim də var, onu da xatırladım. Deyil, Formula 1-ə tamaşa edən izləyicilər iki qrupa bölünür. Bir qrup ona görə bu yarışı izləyir ki, görsün ki, kim qalib olacaq. İkinci qrup ona görə bu yarışı izləyir ki, görsün ki, kim qəza keçirəcək. Yəni, Formula 1 həm də izləyicilərin marağına görə belə fərqlənir. Əslində, təəssüflər olsun ki, bizim Formula 1-də yarış iştirakçılarının arasında xaricdən gələnlərin sayı işte çox deyil və mən onları Azərbaycanda turizm inkişafında əhəmiyyətli töhfəsini görmürəm. Təşəkkür edirəm. Buyurun. Murad bəy, salamlayıram, belə çox sağ olun cavab verdiyiniz üçün. Biz bir neçə belə deyək də baxımdan siz cavablandırdınız sualları. Mənə maraqlıdır ki, biz sadaladıq ki, Azərbaycandakı bütün belə deyək, xidmət sahələri hakim aliyyə məxsusdur. Zaten oyunu gətirən şirkətləri hakim aliyyənin nəzarətindədir. Ancaq belə görünür ki, hətta bu neçə ildə belə bunların belə deyək, dövlət büdcəsindən uğurladıqları pullar çıxsaq kənara, uğurlu bir nailiyyətə çevirib, Formula 1-dən daha gəlirli nəsə əldə edə bilməyiblər. Özlərinin maraqları yoxdur ki, bunu daha inkişaf eləmiş formada keçirib daha çox gəlir qazansınlar. Çünki zaten özləri qazanacaq ən çoxunu. Ya sadəcə, belə deyək də, insanların başını aldatmaq üçün, beynəlxalq aləmi aldatmaq üçün imitasiya eləyib davam edirlər, yəni. Yəni, məqsədləri nədir? İmitasiyadır, yoxsa həqiqətən pul qazanmaq istəyirlər, başarırlar? Çox sağ olun sualınız üçün. Açıq deyim ki, dəyərləndirmə çox çətindir, çünki nə qədər pul qazandıqlarını bilmirik. Bəlkə də yaxşı qazanırlar. Bilirsiniz, Formula 1 yarışı əsas qazanc heç də izləyicilərdən götürülmür. Yəni, izləyicilərin ödədiyi biletlər Bakıda harca 100-200 dollar arasındadır. Cümə günü ucuz idi, şənbə günü orta qiymət idi, bazar günü günlük qiymət daha bahi idi, səhvləməmsə 180 idi, necə idi, belə bir rəqəm idi. Və bu baxımdan demək istəyirəm ki, heç də izləyicilərin o satılan biletlərdən böyük pul qazanmaq mümkün deyil. Bu yarışda ən böyük qazanç gəlir reklamlardan. Yəni, yarışın izləyici auditoriyası böyükdür, şirkətlərin marağı var ki, reklam yerləşdirsinlər və o reklamdan gəlirlərdə yarışa yayım hüququ əldə edən şirkət götürür və bu da bizim timsalımızda ASTV-dir. Əslində, ASTV ilə burada Bakı Həlqəsi Əməliyyat Şirkətinin birgə qazançlarından söhbət gedə bilər. Mənə elə gəlir ki, bir problem odur ki, idarəçilik çox zəifdir. Yəni, bunu siz demişkən daha yaxşı təşkil eləmək olardı. Bundan daha çox qazanmaq olardı. İkinci problem odur ki, yenə də Azərbaycana bazar məhduddur, reklam bazarı. Üçüncü problem odur ki, Azərbaycana gəliş-gediş çətindir.
Viza məsələsinə görə biletlər bahadır, Azərbaycanda otellər bahadır və digər ki, xərclər o qədər də. Həm də Azərbaycanı belə deyim ki, turistlər, xüsusilə də bu Formula 1-in turistləri, bunlar bilirsiniz, ərəblər deyil, ərəblər Formula 1-ə baxmaq istəyirlərsə Abu Dhabi-yə gedirlər və yaxud da Dubai-yə gedirlər, onlar Qətərə gedirlər, onlar Azərbaycana gəlmirlər. Formula 1-in Azərbaycanda əsas auditoriyası izləyiciləri Avropadan gələ bilər. Avropalılar üçün də təhlükəsizlik məsələləri çox önəmlidir. Məsələn, bu arada mən düşünürdüm ki, yəqin ki, Qarabağda ciddi hadisələr baş verməyəcək. Yəni, söhbət hansısa bir silahlı münaqişədən gedir. Çünki Azərbaycan hakimiyyəti bunda maraqlı deyil. Olsaydı, yəqin Formula 1-ə gələnlər tərəddüd eləyərdilər müəyyən mənada. Azərbaycandakı mövcud vəziyyəti onlar izləyirlər və təhlükəsizlik məsələlərinə çox ciddi önəm verirlər. Və adətən o azad ölkələrin vətəndaşları belə avtoritar ölkələrə səfər etmirlər, həm də təhlükəsizlik aspektlərinə görə. Bunlar obyektiv səbəbdir ki, Azərbaycan hakimiyyəti ona görə bu formula birdən böyük pullar qazana bilmir. Amma digər tərəfdən də bizim hakimiyyətin bir fəaliyyəti də var da, bu çirkli pulların yuyulması. Yəni belə yarışlar həm də o məqsəd üçün istifadə olunur. Vəsait ayrılır böyük məbləğlərdə və sonra silinir və o vəsaitin işte deyərdim ki, hamısı büdcəyə getmir və o vəsait büdcədən ayrılsa da silinmiş vəsait demək olar ki, şəxsi kapitala çevrilir. Yəni, Formula 1-də də bu variantlardan istifadə olunur. İndi, məsələn, bəziləri soruşmuşlar məndən ki, 57 milyon bəlkə burada atqat var. Mən məsələn, inanmıram ki, atqat olar. Bunlar müqavilə imzalayarlar ki, 57 milyon ödəyək, amma siz bizə sonra bir 10 milyon qaytarın. Ona inanmıram, amma əhali fikirləşir ki, bu da ola bilər. Amma mən yenə deyirəm ki, istisna eləmirəm. İstisna eləmirəm. Çünki bu idman yarışlarına beynəlxalq səviyyədə rəhbərlik edən şirkətlər çoxu korrusiyalaşmış şirkətlərdir. Mən burada heç bir şirkəti korrusiyada ittiham eləmək istəmirəm. Amma biz görmüşük də, Michel Platini ilə bağlı müəyyən təhqiqatlar olub. İdman yarışlarında beynəlxalq federasiyaların rəhbərləri ilə bağlı ciddi korrusiya qalmaqalları olubdur. Və heç şübhəsiz ki, burada da var. Amma bu şirkətlər nəyə görə, məsələn, Azərbaycan, Ərəbistan, Qətər, Bəhreyn də işləməyə razıdırlar. Yəqin ki, onların da müəyyən maraqları təmin olunur. Hətta Qətər futbol çempionatına ev sahibliyi eləyəndə deyirdilər ki, onlar onu alıblar, yəni ki, ödəniş eləyiblər. Yəni, mən heç istisna eləmirəm ki, burada həm də çirkli pulların yuyulması məsələsi var. Burada gizli pul dövrəyəsi var. Hər iki tərəfin maraqları çərçivəsində bu baş verə bilər və biz ona görə gəlirləri görə bilmirik. Çünki orada gizli, qaranlıq vəsaitlər də var ki, o vəsaitləri ona görə mən təklif elədim ki, hakimiyyət dəyişdiyindən sonra Bakı əməliyyat, həlqəsi əməliyyat şirkətinin kompleks audit aparılmalıdır. Audit aparılmalıdır, ASTV-nin kompleks audit aparılmalıdır və yoxlamaları ortalığa çıxartmalıdır ki, vəsaitlər bu dövr ərzində hardan nə qədər daxil olub və necə xərclənibdir? Cazəvizə mənim bir sualım olacaq. Qubad müəllim, biz bilirik ki, Azərbaycanda bu gəlirlər və xərclər açıqlanmır, şəffaf deyil. Necə ki, bir çox şey şəffaf deyil, biz ona öyrəşmişik. Amma bu yarışları keçirən, bayaq da dediyiniz kimi, demokratik ölkələr də var. Bəs o demokratik ölkələrin bu qeyri-şəffaflığa, avtoritar rejimlər olan ölkələrdəki olan Formula 1 ilə bağlı qeyri-şəffaflığa münasibəti nədir? Onlar ümumiyyətlə münasibət bildiriblərmi ki, yəni biz də bu yarışları keçirdirik, siz də bu yarışları keçirdiriz. O mövqe var mı? Yox, təəssüf ki, elə bir münasibət yoxdur və əslində hansısa bir deməli, ortalıqda böyük korrupsiya faktı və qalmaqalı yaranarsa, yəqin ki, ona münasibət bildirərlər. İndiki halda, yəni bu yarışa görə, bunlar ümumiyyətlə hesab edirlər ki, məsələn, idmanı siyasətə qatmaq olmaz. Əslində, mən sizə deyim ki, elə ən böyük siyasət vasitələrindən biri də idmandır. Təəssüflər olsun ki, o dediyiniz ölkələr adını çəkdiyimiz Birləşmiş Ştatlar, Kanada,
Avropa ölkələri, o cümlədən deyək ki, Yaponiya və Avstraliya kimi, həm də Asiya ölkələri bu və digər məsələdə heç vaxt mövqe qoymayıblar. Azərbaycan, Ərəbistan, Qətər, Bəhreynlə nədən onlar əməkdaşlıq etdiyi sualını verməyiblər. Təbii ki, bu beynəlxalq Formula 1 şirkəti maraqlıdır ki, bunun coğrafiyası geniş olsun. Daha çox keçirilsin, daha çox qazanc əldə eləsin. Məsələn, dediyim kimi 2,5 milyard 2023-cü ildə qazancdır və ən çox qeydiyyat haqqını da Azərbaycan, Ərəbistan, Qətər, Bəhreyn kimi ölkələrdən götürürlər. Yoxdur elə bir rəyə mən rast gəlməmişəm, elə bir münasibət görməmişəm. Düzdür, beynəlxalq mətbuatda yazılar var, o da araşdırma yazılarıdır. O da beynəlxalq insan haqları təşkilatı və digər belə qurumlar hallandırıblar ki, Azərbaycan kimi ölkələrdə bu yarışın keçirilməsi insan haqlarının pozulmasına gətirib çıxarır. Məsələn, mən bu yaxınlarda baxırdım o beynəlxalq mətbuatda dərc olunan yazılara, onların arasında gördüm. Arzu Qeybullanın bir araşdırması var idi. Yəni bu məsələlər orada öz əksini tapmışdı. Amma bir jurnalist təhqiqatı və yaxud da bir insan haqları təşkilatının münasibəti səviyyəsindədir. Ölkə hökumətləri səviyyəsində heç bir mövqe açıqlanmıyor. Təşəkkür edirəm cavaba görə. Var mı sual dostlar? Qubad müəllim, dostların sualı yoxdur. Mənim də suallarıma cavab verdiniz. Təşəkkür edirəm. Əgər əlavə bir sözünüz varsa, buyurun və yekunlaşdıraq icazənizlə. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun bu müzakirəyə ev sahibliyi etdiyiniz üçün minnətdaram. Eyni zamanda suallara görə həm də məni izləyən bu çıxışa görə vaxtını sərf eləyən hər kəsə öz təşəkkürümü bildirirəm. Və yenə də bizim əlaqələrimizi sosial şəbəkədəki hesablar üzərindən davam etdirmək imkanları var. Əgər hər hansı bir spesifik məsələlərlə bağlı müraciətlər və suallar olarsa, ona da açıram. İstənilən vaxtı müraciət eləyə bilərsiniz. Çox sağ olun bir daha diqqətiniz üçün. Təşəkkür edirəm. Siz sağ olun, vaxtınızı ayırdınız, bizi məlumatlandırdınız. Təşəkkür edirik. Sağ olun. Sağ olun.